Salam hörmətli izləyicilərimiz. Muğan TV-nin efirində həftənin ilk gününü olan əsas xəbər buraxılışını izləyirsiniz. Əvvəlcə qısa başlıqlara nəzər salaq. Prezident İlham Əliyev ABŞ Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşavirini qəbul edib. Ermənilər Şuşanı və Xocavəndi vurdu. Ordumuz cavab tədbirləri görüb. Azərbaycanda nazir həbs olunub. Azərbaycan ordusunun əskəri vəfat edib. Fövqəladə Hallar Nazirliyi hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Akta reyd keçirdi. Görün kalbasaya nələr qatırlar. Türk ordusu terrorçuları vurmasın deyə ABŞ əraziyə qoşun göndərdi. Erdoğan təcili olaraq hökuməti topladı. ABŞ Ukraynaya dəstək fonunda Tayvanı silahla təmin edə bilməyəcəyindən ehtiyatlanır. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 28-də ABŞ Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Filip Rikeri qəbul edib. Muğan TV xəbər verir ki, Filip Riker ABŞ Dövlət Katibi Antony Blinken'ın salamlarını Prezident İlham Əliyevə çatdırıb. Dövlət başçısı salamlara görə minnətdarlığını bildirib, onun da salamlarını Antony Blinken'ə çatdırmağı xahiş edib. Görüşdə Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması, sülh müqaviləsi üzrə danışıqların aparılması ilə bağlı Xarici İşlər Nazirliyi səviyyəsində Vaşinqtonda keçirilmiş görüş ətrafında fikir mübadiləsi aparılıb. ABŞ Dövlət Katibi Antony Blinken'in Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması prosesini daim diqqətdə saxlaması yüksək qiymətləndirilib. Bəli, ABŞ rəsmiləri də Ermənistanla Azərbaycan arasındakı münasibətlərin normallaşma prosesinin ləngiməsindən narahatdılar. Çünki ABŞ'ın da bölgədə öz maraqları var. Necə ki, Rusiyanın öz maraqları var, İranın öz maraqları var, Türkiyənin, qardaş Türkiyənin öz maraqları var. Eyni zamanda ABŞ'ın da bölgədə öz maraqları var və ona görə çalışırlar ki, güya normallaşma prosesində iştirak eləsinlər və öz rolunu göstərməyə çalışır ABŞ. Çünki ABŞ'ın Qafqazdakı təsiri kifayət qədər zəifləyib. Yəni 2008-ci illə 2018-ci illə müqayisədə ABŞ'ın Qafqazdakı təsir dairəsi olduqca aşağı düşüb, zəifləyib və son dövrlərdə biz gördük ki, Ermənistan baş naziri Nikol Paşinyanın ABŞ yönlü siyasəti Rusiya ilə münasibətlərində problemlərə gətirdi, çıxardı. Həmçinin 44 günlük vətən müharibəsində də baxmayaraq ki, havadarları kifayət qədər dəstək verdilər Ermənistana. Eyni zamanda orada hansı hərbi texnikalar istifadə olunurdu, biz çox yaxşı görürdük. Kimlər vermişdi həmin hərbi texnikaları? Qısa bir haşiyə çıxsaq ki, təkcə 44 günlük vətən müharibəsində təkcə vurulan erməni tanklarının sayı qənimət götürülən tanklarla birgə ümumi toplamda 396 ədəddir. Bu deməkdir ki, əlbəttə ki, onun silahlanmasında kifayət qədər elə bir vəsaiti yoxdur ki, bu qədər hərbi texnikanı alsın. Söhbət təkcə tanklardan gedir. Bura piyadanın döyüş maşınları da daxil eləmək lazımdır. Zenit raket komplekslərini daxil eləmək lazımdır. Hava hücumundan müdafiə vasitələrini, müxtəlif təminat vasitələrini, radioelektron mübarizə vasitələri və s. və s. Yəni, bunları genişləndirdiyi də reaktiv yayılım atəşi sistemləri, eyni zamanda onların sursatları, digərlərini qatdığı da bu kifayət qədər böyük bir rəqəmlərə çevrilir. Ona görə də indi ABŞ da bir qədər çalışır ki, Qafqazda yenidən öz partnyorları ilə münasibətlərini yaxşılaşdırsın və yeni partnyorlar qazandırsın özünə. Eyni zamanda Rusiyaya qarşı yönəlmiş siyasətində daha effektiv diplomatik mübarizə apara bilsin. Ermənilər Şuşanı və Xocavəndi vurdu. Ordumuz cavab tədbirləri görüb. Qanunsuz erməni silahlıları Azərbaycan ordusunun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətində yerləşən mövqələrini atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, noyabrın 27-si saat 17-dan noyabrın 28-si saat 01:25-ə qədər Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeşər rayonunun Aşağı Şorca və Qara İman Tobuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə
Təkə, Daşkəsən rayonunun Astav və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa noyabrın 27-si saat 19:35-dən noyabrın 28-si saat 08:10-a qədər Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətində yerləşən mövqələri də atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Bax, burada gözəl deyirlər, Qudurasan Qurbağa 44 günlük vətən müharibəsində bütün dünya ictimaiyyətinə yalvararaq müharibənin dayanmasını xahiş eləyən sanki bunlar deyildi və müharibədən sonra 10 noyabr bəyanatının da müddialarını çeynəyərək üstündən keçən dövlətdə bulardı və baxmayaraq ki, bölgədə Rusiya sülh məramları var. Biz sujetdən gördük ki, Müdafiə Nazirliyinin yaydığı rəsmi məlumatda bildirilir ki, bir neçə istiqamətdə düşmən həm sərhəddə, yəni Tovuzdan ta Kəlbəcərə qədər olan mövqələrimizi, Daşqəsənə qədər olan mövqələrimizi atəşə tutublar. Bundan əlavə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində onlar bizim mövqələrimizi, bölmələrimizi Şuşa və Xocavənddə, yəni bu ərazilər Azərbaycan ordusunun nəzarəti altındadır və Rusiya sülh məramları da orada öz missiyasını yerinə yetirir. Faktiki vəziyyətdə Rusiya sülh məramları məsələyə münasibət bildirmir və yaxud ümumiyyətlə bildirmək istəmir, bir hərəkət etmək istəmir ermənilərə qarşı və tam sərbəst onların hərəkətinə şərait yaradırlar. Eyni zamanda bir neçə gün əvvəl məlumat, kəşfiyyat məlumatları yayıldı ki, düşmən həmin əraziyə hətta hərbi texnika da toplaya bilir, hərbi texnika toplayır rahat bir şəkildə Rusiya sülh məramlarının olduğu ərazidə onlar bu işləri görə bilirlər. Məsələ qaldırmaq lazımdır ki, əgər Rusiya sülh məramları öz missiyalarını Qarabağda yerinə yetirə bilmirlərsə, onlar başqa bir missiya ilə əvəz olunsunlar. Yəni, söhbət Rusiya sülh məramlarının Qarabağdan 5 illik müqavilə bitməmişdən öncə çıxarılmasından gedir. Yəni, öz missiyasını yerinə yetirməmək üçün, yetirmədiyinə görə daha doğrusu, öz funksiyasını icra edə bilmədiyinə görə Dağlıq Qarabağdan və ətraf digər rayonlarımızda hansılarda ki, əgər onların nəzarət elədiyi bölgə varsa çıxarılsın və çıxarıldıqdan sonra digər bir dövlətin sülh məramlı qüvvələri burada və təbii ki, ən böyük alternativ variant Türkiyə Silahlı Qüvvələrinin sülh məramlı heyətidir ki, orada yerləşdirilsin və ədaləti bərpa eləsin və oradakı yaşayan ermənilərlə Azərbaycan hökuməti özü danışıqlar aparsın. Onlar Azərbaycan Respublikasının vətəndaşı hesab olunurlar və hər bir zaman cənab prezidentin bildirdiyi kimi qapımız açıqdır. Onlar Azərbaycan Respublikasının vətəndaşlığını qəbul edib, Azərbaycan Respublikasının dövlət bayrağı altında milli valyutamızın milli valyutamızdan manatdan istifadə edərək öz həyatlarını orada yaşayıb davam etdirə bilərlər. Yalnız bu şərtlərlə onlar Qarabağda yaşaya bilərlər. Hər hansı bundan sonraki müddətdə hər hansı bir qondarma rejimindən, hər hansı bir orada Dağlıq Qarabağ Respublikasından, hər hansı bir əski parçasının havaya qaldırılmasına söhbət gedə bilməz. Amma görünür, Rusiya sülh məramları bunun tam əksini düşünür və yəqin ki, onlar da hər hansı bir komanda ilə hərəkət edirlər. Mən düşünmürəm ki, hansısa bir sıravi əskər zabit və yaxud general öz başına buna qərar verə bilər. Efrimiz davam edir. Azərbaycanda nazir həbs olunub. Bakı şəhəri Səbali rayon məhkəməsi Dövlət Təhlükəsizliyi xidmətində davam edən cinayət işi üzrə Naxçıvan Muxtar Respublikası Maliyyə Naziri Əliyev Rafail Rzaoğlu barəsində müstəntiqin vəsatətinə baxılıb. Muğan TV xəbər verir ki, hakim Ülviyyə Şükürovanın 26 noyabr 2022-ci il tarixli qərarı ilə Rafail Əliyev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Rafail Əliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif yollarla xüsusilə külli miqdar təşkil edən 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilir. Qeyd edək ki, daha əvvəl yayılmış məlumatlara əsasən Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində əməliyyat tədbirləri keçirmiş, komitənin rəhbər vəzifəli şəxsləri məsuliyyətə cəlb edilərək həbs edilmişdi. Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirinin həbsinin təfərrüatları davam edən cinayət işinin nəticələri diqqətdə saxlanılır. Bəli, söhbət Naxçıvan Muxtar Respublikasından gedir. Xüsusilə qeyd eləmək lazımdır ki, ötən həftə Dövlət Təhlükəsizlik Xidmətinin ard-arda keçirdikləri əməliyyatlar nəticəsində Naxçıvan gömrüyündə böyük xoşagəlməz
hallar aşkarlandı. Hansı ki vətəndaşlar orada deməli rüsum ödəyirlər. Digər tərəfdən bu gömrük işçilərinin özlərinin hazırladığı bir sistem var. İkinci dəfə də bunlara dövlət rüsumundan əvvəl bunlara rüsum ödəyirlər və kifayət qədər dırnaq arasında deyim kiçik rəqəmlərdən söhbət gedir. Yəni 135 milyon manat bir indi də hazırda saxlanılan Naxçıvanın Maliyyə Nazirindən söhbət gedir. 140 milyondan artıq vəsaitdən söhbət gedir burada. Kifayət qədər böyük rəqəmlərdir. Bu elə üzə çıxanlardır. Aysbergin görünən tərəfidir mən düşünürəm. Ona görə də hazırki vəziyyətdə Naxçıvan Muxtar Respublikasındakı dövlət orqanlarında və belə deyək vəsfəli şəxslərin fəaliyyəti ilə bağlı ciddi araşdırmalar aparılır. Yəqin ki gələcəkdə də həm dövlət təhlükəsizlik xidməti həm digər rəhbər qurumlar bu barədə ətraflı məlumat verəcəklər ictimaiyyətə. Azərbaycan ordusunun əskəri vəfat edib. Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Mirzəzadə Nurəddin Burhanoğlu ehtiyatsızlıqdan baş verən bədbəxt hadisə nəticəsində vəfat edib. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyi hərbi qulluqçunun ailəsinə, yaxınlarına dərin üzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Fövqəladə Hallar Nazirliyi kəskin hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Fövqəladə Hallar Nazirliyi kəskin hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Fövqəladə Hallar Nazirliyindən daxil olan müraciətdə deyilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, yaxın günlər ərzində ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi, soyuq və yağıntılı keçəcəyi proqnozlaşdırılır. Soyuq havalarda isə adətən qaz və elektrik qızdırıcı cihazlarından istifadənin xeyli artması müşahidə olunur. Bu zaman xüsusilə mənzillərdə və ya fərdi yaşayış evlərində elektrik şəbəkəsinin həddindən artıq yüklənməsi, habelə nasaz, qeyri-standart və ya kustar üsulla hazırlanmış qaz və elektrik qızdırıcı cihazlarından istifadə yanğınla nəticələnə bilər. Qeyd olunanları nəzərə alaraq Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət olunmasını tövsiyə edir. Əslində bu çox ciddi məsələdir, adi bir müraciət deyil və hər il mövsümlər dəyişəndə biz Fövqəladə Hallar Nazirliyinin belə müraciətlərini görürük, ictimaiyyətə ünvanladığı, əhaliyə ünvanladığı müraciəti görürük. Bu məsələdə diqqətli olmaq lazımdır. Çünki həqiqətən də nəzər gətirsək statistikalara, hər il Azərbaycanda, xüsusilə qış mövsümündə nə qədər insan dəm qazından boğularaq ölür. Bu həm evlərdə baş verir, həm bir də görürsünüz ki, vanna otağında baş verir, dəm qazından boğularaq ölən şəxslər olur. Ona görə diqqətli olmaq lazımdır, yanğın təhlükəsizlik qaydalarına riayət eləmək lazımdır. Evdən çıxarkən bütün kommunal vasitələrin qazın deməli sayğacdan və yaxud da deyək ki, əsas yuvadan bağlanıldığına əmin olmaq lazımdır. Elektrik cərəyanına diqqət yetirmək lazımdır ki, elektrik yuvasından hər biri cərəyandan ayrılıb yoxsa yox. Çünki adi bir bir də görürsünüz ki, qısa qapanmadan bir ev yanaraq külə dönür və sakinlər heç gedəcəyi yerdə olmur və küçədə qalırlar, küçədə gecəliyirlər. Ona görə xırda bir ehtiyatsızlıq belə bir fəsadları gətirib çıxarda bilər. Vətəndaşlar belə məsələlərdə diqqətli olmalıdır. Xüsusilə az yaşlı uşaqların olduğu evlərdə bu məsələyə diqqət yetirmək lazımdır. Çünki onlar daha tez təsirlənirlər, daha tez zəhərlənə bilərlər dəm qazından və s. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi reyd keçirib. Görün kolbasaya nələr qatırlar. Gəncədə kolbasa məmulatları istehsalı müəssisəsinin fəaliyyəti məhdudlaşdırılıb. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Agentliyə əməkdaşları Gəncə şəhəri Yevlax şosesində fəaliyyət göstərən fiziki şəxs Əliyev Mobil Kamiloğluna məxsus kolbasa məmulatlarının istehsalı müəssisəsində apardığı yoxlama zamanı qida təhlükəsizliyi sahəsində normativ hüquqi aktların tələblərinin pozulduğu aşkar olunub. Müəssisədə istehsal üçün uyğun şəraitin olmadığı, istehsal sahəsinin təmirsiz vəziyyətdə saxlanıldığı, bütün xammal və ingredientlərin çiklənmədən mühafizə edilmədiyi, qablaşdırmada istifadə olunan materialların uyğunluq sertifikatlarının mövcud olmadığı, işçi heyətinin tibbi müayinədən keçmədiyi, həmçinin elit əmtə nişanlı kolbasa məmulatlarının etiketlərində məhsulun tərkibi ilə bağlı təhrif olunmuş, həqiqətə uyğun olmayan məlumatlar müəyyən edilib. Belə ki, etiket məlumatlarında istehsal prosesində mal ətindən istifadə olunduğu və məhsulun istehsalçısı barədə
yanlış məlumatların qeyd olunduğu məlum olub. Aşkar olunmuş faktlarla bağlı sahibkar barəsində inzibati protokol tərtib edilib, məhsulların satışa çıxarılmasının qarşısı alınıb və müəssisənin fəaliyyəti məhdudlaşdırılıb. Müəssisədə istehsal olunan məhsullardan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim olunub. Araşdırmalar davam etdirilir. Akta əhalinin sağlam qida ilə təmin edilməsi sahəsində mütəmadi olaraq müvafiq tədbirləri həyata keçirir. Doğrudan da maraqlı tendensiyadır. İndi burada Qida Təhlükəsizliyi Agentliyinin məhz Gəncədə keçirdiyi reyddən gedir söhbət. Amma diqqət yetirsəz, xüsusilə böyük marketlərdə daxil olanda həftə sonu kampaniyalarını çıxıram. Adi günlərdə də biz bunu görə bilərik. Məsələn, elə kalbasalar var ki, deyək ki, kiloqramı 9 manatadır. Və bildirilir ki, tərkibi təmiz mal ətidir və yaxud dana ətidir və yaxud filan digər tərkib ingredientləri ora yazırlar, bildirirlər. Amma faktiki vəziyyətə baxanda biz görürük ki, dana ətinin kiloqramı Respublikada sümüklü dana ətindən gedir. Söhbət burada kalbasaya yəqin ki, sümük qata bilməzlər. Baxmayaraq ki, bəzən istifadəçilər bildirir ki, içindən nəinki sümük, dırnaq da çıxır. Amma kalbasaya əgər bunlar təmiz, belə deyək, sümüksüz ət qatırlarsa, dana əti qatırlarsa, sümüksüz dana ətinin kiloqramı Azərbaycanda 15 manatdan bahadır. Yox, sümüksüz mal əti qatırlarsa, Azərbaycanda sümüksüz mal ətinin kiloqramı 11 manatdan bahadır. Yəni necə olur ki, 1 kiloqram kalbasa 9 manata başa gəlir və bildirirlər ki, bunun xalis çəkisində deyək ki, 1 kiloqramın 900 qramı və yaxud 850 qramı belə deyim, dana ətidir və yaxud mal ətidir, yerdə qalan digər ingredientlərdir, ədvalardır və s. Amma baxdıqda bunun istehsalat prosesi, orada istifadə olunan elektrik enerjisi, orada istifadə olunan işçi əməyi, digər vasitələr, emblem və s. deməli, orada müxtəlif ştrik kodların vurulması və s. Bu prosesləri də hesablayanda biz başa düşərik ki, əgər 1 kiloqram təmiz kalbasanın deməli, istehsalında haradasa bunun satış qiyməti minimum olmalıdır 14-15 manat. Amma biz belə istehsalçı şirkətləri görürük ki, kiloqramı 9 manat, 10 manat. Hətta kiloqramını baha qoyub vətəndaşların gözündən pərdə açmağa çalışan təbii ki, istehlak şirkətlər var ki, yəni demək istəyirlər ki, 100% halaldır, təmizdir və tərkibi əsl təmizdir. İngridientlərdən, təbii ət məhsullarından hazırlanıb ki, ona görə qiyməti bahadır. Amma əslində onların da əslində istehsalat prosesində keyfiyyətin nə qədər aşağı olduğunu dəfələrlə şahid olmuşuq. Ona görə vətəndaşlar diqqətli olmalıdırlar ət və ət məhsullarından istifadə edərkən söhbət xüsusilə kalbasa və sosislərdən gedir. Dünya xəbərlərinə keçid alırıq. Türk ordusu terrorçuları vurmasın deyə ABŞ əraziyə qoşun göndərib. Türkiyə Silahlı Qüvvələrinin Suriya və İraqın şimalında keçirəcəyi ehtimal edilən quru əməliyyatlarının ilk hədəfinin Ayn Əl-Ərəb, Münbiç və Tel-Rifat olacağı gözlənilir. Muğan TV xəbər verir ki, bu barədə Milliyyət qazeti yazıb. Bildirilib ki, ABŞ və Rusiya PKK-YPG terror təşkilatına sərhəd xəttindən 30 kilometr məsafədə geri çəkilməsi üçün təzyiqləri artırıb. Qeyd edilib ki, bu Türkiyənin tələblərinin yerinə yetirilməsi ilə bağlıdır. ABŞ-ın tələblərinə görə terror təşkilatları 30 kilometr geri çəkilməli və bundan sonra əraziyə ABŞ hərbiçiləri yerləşdirilməlidir. Ankara bu plana müsbət yanaşmır. ABŞ-ın ərazidə hərbi cəhətdən güclənməsi davam edir. Son bir ayda ABŞ bölgədə 6 dəfə hərbi təminat həyata keçirib. Qazet yazır ki, xüsusilə Tel-Fırat strateji əhəmiyyətə malikdir. Ona görə də ilkin hədəf kimi nəzərdə tutulub. İddialara görə məsələ ilə bağlı ərazidəki Rusiya hərbi nümayəndələri ilə məsləhətləşmələr aparılır. Qeyd edək ki, daha əvvəl Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar əməliyyatların uğurla davam elədiyini bildirmişdi. Onun sözlərinə görə həm İraqın, həm də Suriyanın şimalındakı bütün əməliyyatlarda yeganə hədəf terrorçulardır. Nazir deyib ki, Türkiyənin sərhədlərinin təhlükəsizliyinin təmin edilməsinə çalışılır. Xatırladaq ki, 2022-ci il noyabrın 19-unda Suriya və İraqın şimalında Türkiyə Silahlı Qüvvələri Pəncə Qılınc hava əməliyyatına başlayıb. Əməliyyat Türkiyə tarixinin ən böyük hava hərəkatıdır. Noyabrın 19-unda yerli vaxtdan saat 19:00-da Diyarbakır hərbi hava limanından havaya qalxan 10 ədəd F-16 tipli döyüş təyyarəsi ilk hədəfləri məhv eləyərək Diyarbakıra qayıtdıqdan sonra noyabrın 20-sində yerli vaxtdan saat 01:00-da F-16 və F-4 döyüş təyyarələri ilə yanaşı çox sayda zərbə puaları və tanker təyyarələri gecə yarısı əməliyyata başlayıb. Hava əməliyyatı Rusiyanın nəzarətində olan Suriya hava məkanında həyata keçirilib.
Türkiye sərhəddindən 160 kilometr dərinliyə qədər ərazinə hat eləyən əməliyyat ölkənin Milli Müdafiə Nazirliyi tərəfindən hesab zamanı xain hücumların bədəli ödətdirilir tweeti ilə elan edilib. Türkiye quru qoşunları əməliyyata artilleriya ilə dəstək verib. Əməliyyatla bağlı məhv edilmiş hədəflərin görüntüləri Türkiye Müdafiə Nazirliyi tərəfindən terror yuvaları dəqiq atəşlərlə məhv edilir deyə şərhi ilə paylaşılıb. Əməliyyat çərçivəsində Suriyanın şimalında Tel Rifat, Ayn Əl-Ərəb, Dərbəsiyyə, Maranes, Malikiyə, Ayn İsa, Ayn Dagne, həmçinin İraqın şimalında Qandil, Süleymaniyə və Sincardakı hədəflər vurulub. Milli Müdafiə Nazirliyi əməliyyatın özünü müdafiə hüququ kimi BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq həyata keçirildiyini açıqlayıb. Burada ən birinci yada düşən 2019-cu ilin fevral ayının hadisələridir Suriyada. Rusiyanın hərbi hava qüvvələri Türk ordusunun yerləşdiyi mövqələri SU-34 qırıcı bombardmançı döyüş təyyarələrindən 4+ nəsil döyüş təyyarələri ilə bombalamışdı və rəsmi açıqlamada bildirilirdi ki, 31 Türk əskəri şəhid olub, amma digər mənbələr bildirirdi ki, səs yazmalar yayılmışdı ki, deyirdilər ki, kirpilər ağzına qədər cəsədlə doludur və gəlir kirpi, yəni zirehli transportörlardan gedir söhbət Türk ordusunun arsenalında olan və bundan sonra Türk ordusu böyük bir hərəkata başlamışdı həmin ərazidə və Rusiyanın silahlandırdığı Əsəd rejiminə qarşı, hansı ki, onların aralarında Rusiyalı zabitlər də var idi və görüntülər də var idi, Rusiyalı muzlu döyüşçülər də həmin o Əsəd ordusunun sıralarında Türk ordusuna qarşı döyüşürdülər. Türk ordusu təqribən 10 günə orada döyüşən Rus birləşmələrinin muzlularını və Əsəd ordusunu elə bir hala saldı ki, onlar nəqliyyat avtomobillərini, adi avtomobilləri silahla hədələyib, saxlayıb, insanları yerə düşürüb, həmin avtomobillərə minib qaçırdılar, sadəcə qaçırdılar və bildirdilər ki, qaçın Türk əskəri gəlir. İndi də Türk ordusu İstiklal Caddəsindəki terror aktından sonra, bu mənfur terror aktından sonra hərəkata başladı. Pəncə qılınc hərəkatı başladı Suriyə istiqamətində, indi İraq istiqamətində də Türk ordusu irəliyir və Türkiyə tarixində, sujetdə də gördüyünüz kimi, Türkiyə tarixinin ən böyük hava hərəkatı hesab olunur bu hərəkat və ABŞ ordusu narahatlıq keçirir, çünki ən böyük terrorçuların, ən böyük havadarlarından biridir ABŞ hökuməti və açıq aşkar PKK və YPG dəstək verir. Hətta 2 il öncə biz onların görüntülərini də görmüşdük ki, YPG və PKK terrorçuları ilə sırada yan-yana dayanıb onlara təlim keçirdilər. Müxtəlif ABŞ silahlarının M4, M16 avtomatik silahlarından istifadəni öyrədirdilər. Onların hərbi biliklərini təkmilləşdirməyə çalışırdılar. Müxtəlif təlimlər keçirdilər, pentatlondan keçirdirdilər onları. Sonra da durub bildirirlər ki, Türkiyə bizim müttəfiqimizdir, NATO-dakı müttəfiqimizdir, Türkiyə bizim Avropadakı müttəfiqimizdir, Türkiyə bizim boğazlardakı əsas müttəfiqlərimizdən biridir. Amma tamamilə Türkiyənin əksinə olan addımlar atırlar və indi də əraziyə ABŞ qoşunları və xeyli sayda ehtiyat sursat gətirilib, tırların hərəkəti müşahidə olunur və çox narahatdırlar ki, əgər Türkiyə ordusu orada sadalanan şəhərlər istiqamətində əməliyyatlar keçirsə, PKK-nın və PYD-nin beli qırılacaq. Ona görə ABŞ bu məsələdə olduqca həssasdır, istəmir bu qədər hazırlaşdırdığı, bu qədər sürsat verdiyi, pul xərclədiyi terror qruplaşmalarının bir anda Türk ordusu tərəfindən yerlə yeksan olunmasını. Ona görə də əraziyə əlavə qüvvələr göndərib və göndərdiyi qüvvələr hansı ordunun qarşısına çıxır? Türk ordusunun müttəfiq olduğu, NATO-da müttəfiq olduğu və 50 ildən artıq SSRİ-yə qarşı, o vaxtki mövcud olan SSRİ-yə qarşı ən böyük qalxan kimi istifadə elədiyi Türkiyəyə qarşı göndərir həmin qoşunları. Efirimiz davam edir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan təcili olaraq hökuməti toplayıb. Bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın sədrliyi ilə ölkə hökumətinin iclası keçirilib. Muğan TV TRT Haber istinadə xəbər verir ki, toplantıda Türkiyə ordusunun Suriya və İraqın şimalında həyata keçirdiyi antiterror əməliyyatları, o cümlədən ehtimal edilən quru əməliyyatları müzakirə edilib. Bundan başqa iclasda hicabla bağlı konstitusiyaya dəyişiklik məsələsi də gündəmdə olacaq. Bundan bağlı referendumun keçirilməsi barədə məsləhətləşmələr aparılacaq. Həmçinin hökumətin inflyasiya ilə bağlı mübarizəsi də müzakirə olunacaq.
ABŞ Ukraynaya dəstək fonunda Tayvanı silahla təmin edə bilməyəcəyindən ehtiyatlanır. Amerika hakimiyyəti hərbi dəstəyin böyük hissəsinin Ukraynaya yönəldilməsi səbəbindən Tayvanı adekvat şəkildə silahla təmin edə bilməyəcəklərindən ehtiyatlanır. Muğan TV xəbər verir ki, bu barədə The Wall Street Journal məlumat yayıb. Belə ki, rəsmi Washington Tayvana silah tədarükündə 18,7 milyard dollar geri qalır. Xüsusən də Washington Taipei üçün nəzərdə tutulan 215 ədəd Stinger Zenit raket kompleksindən eləcə də 208 Javelin tank əleyhinə sistemlərindən heç birini adaya göndərməyib. Qazetin qeyd etdiyi kimi Washington cari il ərzində təxminən 5 milyard dollara yaxın silah tədarük eləməyib. Eyni zamanda Pentagon və Dövlət Departamenti Tayvana silah istehsalı ilə bağlı tədarükü ilə bağlı mövcud problemləri təsdiq eləmir. Bəli, ABŞ-ın Şimali Koreyaya qarşı dəstəklədiyi Cənubi Koreyaya, eyni zamanda Çinə qarşı dəstəklədiyi Tayvana olan dəstəklərindən xəbərdarıq və ABŞ hal-hazırda bütün gücü, qüvvəni yönəldib Ukraynaya. Ukraynaya kifayət qədər böyük məbləğdə olan hərbi yardımlardan gedir söhbət, milyardlarla dollardan gedir söhbət və milyardlarla dəyəri olan hərbi sursatdan, silah və texnikadan gedir söhbət. Ona görə ABŞ müvəqqəti olaraq hələ ki, belə deyə, blokluyub Tayvan olan hərbi yardımları. Eyni zamanda Cənubi Koreya o qədər də hərbi yardıma ehtiyac duymur. Kifayət qədər yaxşı formalaşmış artıq nizami bir orduya sahib olan dövlətdir. Amma Tayvanın Çin qarşısında zəifliyini biz görə bilirik. Ümumiyyətlə, bir adanın Çin kimi bir dövlətə qarşı mübarizə aparması mən deyərdim ki, axmaqlıqdır. Amma öz belə deyə, azadlıqları uğrunda mübarizə aparırlarsa, ABŞ-ın dəstəyi varsa və ABŞ-a arxalanırlarsa, ABŞ oradakı dəstəyini artırmalıdır. Çünki kiçik bir ada dövlətinin Çin ordusuna qarşı mübarizəsi fonunda bilirlər ki, tək başına bunu bacara bilməyəcək və ABŞ-ın dəstəkləri bu məsələdə labüddür. Ancaq bu şəkildə Tayvan Çinin hədələrinə qarşı davam gətirə bilər. İdman xəbərlərinə keçid alırıq. Manuel Neuer dünya çempionatlarının rekordunu təkrarlayıb. Almaniya millisinin qapçısı Manuel Neuer dünya çempionatlarının rekordunu təkrarlayıb. Məlumata görə 36 yaşlı qalkiper buna Qətərdə keçirilən mundialda qrup mərhələsinin ikinci turunda İspaniya ilə maçda meydana çıxmaqla nail olub. Bu oyunçunun mötəbər turnirlərdə 18-ci qarşılaşmasıdır. Neuer bu göstəriciyə görə həm yerlisi Zep Mayer və Braziliyalı Claudio Taffarel'ə çatıb. O, üçüncü turda Costa Rica ilə qarşılaşmada iştirak eləsə, çempionatlar tarixində ən çox oyun keçirən qapçı adına sahib çıxacaq. Qeyd edək ki, İspaniya-Almaniya görüşü bir-bir hesabı ilə başa çatıb. Söhbət Almaniyanın qapçısından gedir, hansı ki 2018-ci ilin dünya çempionatında da, 2014-cü ilin dünya çempionatında da əsrarəngiz seyvləri ilə yadda qalan bir qapçıdır və özünü təsdiqləyən futbol dünyasında özünün biri deyək ki, öz kumirlərini yarada bilən bir qapçıdır və burada da rekordunu təkrarlayıb. Dünya çempionatı həyəcanı isə öz axarı ilə davam edir, bir-birindən maraqlı maçlar baş tutur və ötən gündə Neuer qapçısı olduğu Almaniya millisi İspaniya ilə qarşılaşdı və hesab bir-birlik sülhlə, heç-heç ilə başa çatdı. Sonda isə hava haqqında məlumata nəzər salaq. Bakıda və Abşeron yarımadasında noyabrın 29-unda bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-10, gündüz 11-13 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 11-16 dərəcə isti olacaq. Belə əziz izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Havanın necə keçməsindən asılı olmayaraq hər birinizə xoş əhval-ruhiyyə arzulayırıq. Kanalımızı bəyənib paylaşmağı unutmayın. Hələlik.